Salam. Azərbaycan dilində xəbərlər proqramı müambidin 18.00 ona buraxılışı efirdədir. Stüdyoda Nina Paşayevadır. Ukraynada müharibə, Münhen Təhlükəsizlik Konferansı, Avropa Parlamentinin son qətnaməsi, Oçiqava məsələsi üzrə Strasburg Məhkəməsinin qərarı və Xalqın Gücü Hərəkatının qanunvericilik təşəbbüsü. Parlament iclasında siyasi debatlara ayrılmış vaxtdan deputatlar əsasən bu mövzular barədə danışmaq üçün istifadə ediblər. Gürcistanın Avropa ailəsinin üzvü olmaq üçün real imkanları var. Hakimiyyət isə bizə təhlükə yaradır. Gürcistan Naminə Partiyasının sədri bu barədə partiyanın ofisində bəyanatla çıxış edib. Görgi Qaxariya Gürcü arzusu Ukraynanın məğlubiyyətinə mərc etdiyini, milli hərəkatınsa ölkənin gələcəyini Mixail Saakaşvilinin azadlığı ilə dəyişməyə hazır olduğunu açıqlayıb. Görgi Qaxariya Gürcistanın Avropa perspektivini itirməməsi üçün hər şey edəcəyini və bütün addımları atacağını bildirib. Qaxariya Avropa İttifaqına üzv dövlətlər başçılarına müraciət edərək Gürcistana namizəd statusunun verilməsini dəstəkləməyə çağırdığını qeyd edib. Milli Hərəkat Tbilisidə Mixail Saakaşvilinin azadlığa buraxılması üçün qərargah açıb. Partiya sədri sözü gedən qərargahın Tbilisinin mərkəzi ofisi olacağını və ona İrakli Nadiradzenin rəhbərlik edəcəyini açıqlayıb. Levan Xabeyşvili Tbilisidəki qərargahda Milli Hərəkatın bütün tərəfdarlarının iştirak edə biləcəyi işçi qrupu yaradılacağını əlavə edib. O, Saakaşvilinin azadlığa buraxılması üçün qərargahların Gürcistanın bütün regionlarında açılacağını qeyd edib. Bugün Milli Hərəkatın növbəti aksiya keçirdiyi Tbilisi meriyası yaxınlığında qarqaşalıq düşüb. Aksiya iştirakçıları pankart və səs ucaldıcılarla etirazlarını ifadə ediblər. Partiyanın liderlərindən olan Nikan Narsiya konkret olaraq Kaxakaladzenin biznesinə və yürütdüyü siyasətə etiraz etdiklərini, o cümlədən bir neçə gün əvvəl Avropa İttifaqı statusu ilə bağlı Merin verdiyi bəyanatı və tənqid etdiklərini bildirib. Aksiya iştirakçıları meriyaya plakat qoymaq istəsələr də onlara icazə verilməyib. Gürcistanda xarici təhlükələrin qavranılması. Bu başlıq altında Qafqaz Tədqiqat Resursları Mərkəzi Tədqiqatın nəticələrini təqdim edib. Tədqiqat Gürcistanın xarici orientasiyası Ukraynada davam edən müharibənin təsiri və gözlənilən təhlükələrlə bağlı olacaq. CRRC Gürcistan bu tədqiqat üçün göstəriciləri 2022-ci ilin avqust-sentyabr aylarında toplayıb. Sorğu çərçivəsində isə Gürcistanın yetkin əhalisindən ümumilikdə 1523 müsahibə alınıb. Rusiyaya qarşı ittihamların məqsədi Qərbin bütün regionları xaosa sürükləməklə etdiklərini hamıya unutdurmaqdır. Lakin dünyada heç kim Qərbin cini şüşədən buraxdığını unutmur. Bu barədə Rusiya Prezidenti Vladimir Putin illik müraciəti zamanı bildirib. Rusiya Prezidenti bildirib ki, ötən il Rusiya təhlükəsizlik zəmanətləri ilə bağlı bütün mövqeylərdən Qərbdən birbaşa yox cavabı alıb və məlum olub ki, təhlükə hər gün artır. Vladimir Putin Ukrayna rejiminin ondan sınaq meydançası kimi istifadə edən üçüncü ölkələrin qlarına xidmət etdiyini açıqlayıb. Rusiya prezidenti Ukraynaya nə qədər çox uzaq mənzilli sistemlər tədarük edilərsə, Rusiyanın sərhədlərdən gələn təhlükəni neytrallaşdırmaq üçün bir o qədər çox hərəkət edəcəyini qeyd edib. Rusiyanın Ukraynada geniş miqyaslı hərbi əməliyyatlara başlamasının 263-cü günüdür. Donetsk və Lugansk vilayətləri yenə də hərbi əməliyyatların episentri olaraq qalır. Ukrayna baş qərargahının məlumatında Ukraynalı müdafiəçilərin Xarkov, Lugansk və Donetsk vilayətlərinin 11 yaşayış məntəqəsi yaxınlığında düşmənin hücumlarını dəf etdiklərini deyilir. Qurumdan verilən məlumatda bildirilir ki, gün ərzində düşmən Donetsk, Zaporojiya və Xerson vilayətlərinin mülki infrastrukturuna 6 raket və 28 hava zərbəsi endirib. Həmçinin 86 dəfə çox sayılı raket sistemlərindən atəş açıb. Bundan başqa, ötən sutka ərzində Rusiya qüvvələri Sumi vilayətinin yaşayış məntəqələri istiqamətində minaatanlardan atəş açıb. Həmçinin Ukrayna aviasiyası işğalçıların canlı qüvvələrinin cəmləşdiyi yerə və Zenit raket komplekslərinə 16 zərbə endirib. Ukrayna prezidenti Vladimir Zelenski dünya nizamının taleyinin indi Ukraynada həll olunduğunu bildirib. Avropa İttifaqı Şurası fevralın 24-nə dək Rusiyaya qarşı 10-cu sanksiyalar paketini təsdiq edəcək. Bu barədə Avropa İttifaqının xarici siyasət və təhlükəsizlik məsələləri üzrə Ali nümayəndəsi Josep Borrell Avropa İttifaqına üzv ölkələrin xarici işlər nazirlərinin iclasından sonra keçirilən mətbuat konferansında açıqlayıb. 10-cu paketə 4 Rusiya bankına qarşı sanksiyalar Rusiyadan ithal və ixraca məhdudiyyətlər daxildir. Borrell silahların Ukraynaya tez çatdırılmasının vacibliyindən də danışıb. O, Avropa
Komissiyasının Avropa İttifaqı ölkələrinin müdafiə nazirlərinə Ukraynaya kömək məqsədi ilə mart ayında təklifi təqdim edəcəyini bildirib. O, müdafiə sənayesinin aktivləşdirilməsi prosesinə başlamaq zərurətindən danışıb və qeyd edib ki, yaxın həftələrdə Ukraynaya tez kömək etməyin yolu Kiyevi artıq Avropa İttifaqı ölkələrinin arsenalında olan silahlarla təmin etməkdir. ABŞ Prezidenti Joe Biden Varşavaya gedib. Kiyevə səfərindən sonra Joe Biden Ukraynanın paytaxtından qatarla Polşanın sərhəd şəhəri Pşeminslə və oradan təyyarə ilə Varşavaya uçub. Joe Biden Polşada Prezident Andrzej Duda ilə danışıqlar aparacaq. O, həmçinin Ukraynalı qaçqınlarla görüşəcək. Bununla yanaşı Joe Biden Buxarest 9-luğunun liderləri ilə görüş planlaşdırıb. Joe Bidenin Avropaya səfəri Rusiyanın Ukraynaya geniş miqyaslı müdaxiləsinin il dönümü ilə bağlıdır. Gürcüstan Müdafiə Qüvvələrinin komandanı General-Mayor Georgi Matiyashvili Azərbaycan Respublikasında səfərdədir. Gürcüstan Müdafiə Qüvvələrinin nümayəndə heyətini Azərbaycanın Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov qəbul edib. O, General-Mayor Georgi Matiyashviliyə səfərə görə təşəkkür edib və iki qonşu ölkə arasında sıx tərəfdaşlıq və dostluq münasibətlərini xüsusilə vurğulayıb. Diqqət regionda mövcud təhlükəsizlik mühitinin və regionun dinç sabit inkişafının vacibliyinə yönəldilib. Gürcüstan Müdafiə Qüvvələrinin komandanı Azərbaycan Müdafiə Nazirinin birinci müavini Silahlı Qüvvələrinin baş qərargah rəisi General-Polkovnik Kərim Vəliyev qəbul edir. Baş qərargahda keçirilən rəsmi qarşılanma mərasimindən sonra həmkarlar iki tərəfli görüş keçiriblər. Görüşdə tərəflər müdafiə sahəsində iki tərəfli və üç tərəfli əməkdaşlıq məsələlərini müzakirə edib və gələcək planları müəyyən ediblər. Görüşdə beynəlxalq təlimlərdə birgə iştirak və hərbi təhsil sahəsində əməkdaşlıq məsələlərinə də toxunulub. Azərbaycan Respublikası Kasına rəsmi səfəri çərçivəsində General-Mayor Georgi Matiyashvili və nümayəndə heyətinin üzvləri döyüş əməliyyatları mərkəzindən də olub. Şəxsi heyətlə görüşüb, mərkəzin imkanları ilə tanış olublar. Ümumi səhiyyə proqramının qüvvəyə minməsindən 10 il keçir. Proqram ilkin olaraq təxirə salınmaz tibbi xidmətlərə şamil edilib. 2013-cü ilin iyunun 1-dən isə artıq planlı xidmətlərə də şamil olunub. Bu 10 il ərzində 10 milyonlar daha çox tibbi hal, 3 milyon 35 min pasiyent maliyyələşdirilib və ümumilikdə 10 il ərzində bu proqrama 6 milyard 700 milyonlar xərclənib. Səhiyyə Nazirinin müavini Tamar Qabuniyanın açıqladığı üzrə bu il proqramın büdcəsi 60 milyonları artırılaraq 880 milyonları təşkil edib. Proqramla nəzərdə tutulmuş xidmətlərə gəlincə, bugünə olan göstəricilərlə ümumi səhiyyə dövlət proqramına 14-ə qədər xidmət daxildir. Proqramın istifadəçilərinin sayı isə 3 milyonu ötüb. Universitet küçəsi ilə Baqebi yaşayış məntəqəsini birləşdirən yeni avtomobil körpüsünün tikintisi davam etdirilir. Bu vaxt üçün Universitet küçəsi tərəfində istinad divarlarının bir hissəsi ucaldılıb, qalan divarların ucaldılması isə davam edir. Baqebi yaşayış məntəqəsi tərəfində yol keçidinin tikintisi başa çatdırılıb. Layihə çərçivəsində Universitet küçəsində kitabxananın ventilasiya şaxtası və qazanxanası qurulub. Yol işlərinə gəlincə, hazırda torpaq qazma işlər aparılır. Layihə noyabrın sonunda tamamlanacaq. Bu siz 18.00 için çatdıracağım son xəbəri idi. Sizinlə 20.00-a kimi sağollaşıram. Sağ olun, salamat qalın.